Dana ürəyi xırda-xırda doğrayıcıya yığılır. Burada dananın ürəyin yağını çəkdik. Neysə, Möhsün bəy ortaya çıxartmaq istəyir. Biz də marağına gözləyirik ki, Möhsün bəyim nə çıxardacaq ortaya. 4 almaz bıçaq, dəmir qablı doğrayıcı Arşanın. Bu məhsulu biz artıq 3 ildən çoxdur satırıq. Çox idealdır, çox keyfiyyətlidir. Baxın, tam oturduq. Nə biləsiniz Möhsün bəy? Gedəndə arada bir bırakmak lazımdır bunu. Baxın. Hazır. Doğrudan da hər evə, hər mətbəxə lazım. Burada bəh, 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 bəh. Hazır dostlar. Səsini saxla. Zızıltını çəkir. Bəh, bəh, bəh. Bəh, bəh, bəh. Görək nə ortaya çıxacaq burada. Bir dənə baxın. Dananın ürəyi dəmir qablı doğrayıcıda hazırdır. Burada da qranit sacımız, hər kəs, məsələn, kimsə indi profilaktoriyada işləyir, əsli yanında belə